30 ildir ki Azərbaycanda məcburi köçkün həyatını yaşayan 1 milyondan çox insan var. Və 30 ildə onların ev problemlərini Əliyev hakimiyyəti həll edə bilmədi. Hələ də Dərinəgüldə onlarla yataxana var ki, orada on minlərlə məcburi köçkün yaşayır. Bir otaqda, bir koridorda 30 ailə yaşayır və o 30 ailə bir iki kişi tualetindən, bir də qadın tualetindən istifadə edir. Yəni iki tualetdə. Və onlar üçün dövlət büdcəsindən xeyli pul ayrılmışdı və e, Bakının, Ramana, Ümüyd, Cürdaxanı, Abşeronun müxtəlif e, yerlərində, Samuxda onlar üçün binalar tikilmişdi. Həm ciblərinə pul endirmişdilər, həmçinin də ki, bu evləri tikmişdilər. İndi qərar qəbul olunub, prezident aparatından və tapşırılıb Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə ki, həmin evlər satışa çıxarılsın. Yəni qaçqınlar hələ də həmin dərnəğüldə, daxmalarda, məktəblərdə, bağçalarda yaşayırlar və onlar üçün nəzərdə tutulmuş, tikilmiş, hazır olmuş mənzillər var ki, onları indi dövlət satışa çıxarır. Adlarını nə qoyublar ki, və bunlar şəhid ailələrinə veriləcəkdir həmin evlər. Əgər birincisi şəhid ailəsinə verməyi planlaşdırırsansə, elə həmin evləri şəhid ailəsinə verdə, niyə satışı çıxarıb sonra da şəhid ailəsi üçün başqa bir bina tikmək istəyirsən? Deməli burada məsələ problem şəhid ailəsi deyil. Burada pul yeməkdir. Satışında, alışında, tikilişində dövlət büdcəsindən və ikinci bir məsələ şəhid ailələri üçün onsuz da evlər, onlar üçün də siz tikdiyinizi bildirmisiniz, zəmanətmisiniz dövlət büdcəsindən. Bundan da pulları yemisiniz və başqa bir məsələ, bəs bu məcburi köçkünlər harda yaşayacaqlar? Yenə də Dərnəgöldə, bağçalarda, məktəblərdə, mətbəxlərdəmi yaşayacaqlar daha 10 il, 20 il, 30 il? Ağə hələ dağıdılmamış Şuşa-ya prezidentin səlahiyyətini nümayəndəsi Şuşadakı Aydın Karmov elan etdi ki, 2040-cı ilə kimi köçürüləcəkdi. Hələ 17 il var. Bəs hələ heç Yer üzündən tamamilə silinmiş bir daş üstünə daş olmayan ağdamda, Cəbrayılda, Füzulidə, Zəngiləndə, Qubadlıda siz məcburi köçkünlər nə vaxt köçürdürləcəkdi? Yəqin ki, daha bir neçə on il və buna görə də məcburi köçkünlər dağmalarda yaşayacaq hələ də. Məcburi köçkünlərə burdan səslənirəm. Ey Dərnəyüldə yaşayan o minlərlə qaçğın Səsmə səs verin. Mən də orada yaşamışam. Mən orada uşaqlığımı keçirmişəm. Bilirəm ki, orada siz necə əziyyətlərlə yaşayırsınız. Sizin haqqınızı hələ də yeyirlər. Sizi Ağdam Ağ sahillərinə köçürmirlər, köçürməyəcəklər və elə həmin Dərnəgül yataxxanalarında, otaqlarında ölməyə davam edəcəksiniz. Mənim gözümün qarşısında həmin yataxanalardan, bir otaqlardan neçə meyit çıxdı. Ağdamı görmədən, Kəlbəcəri görmədən, Zəngilanı görmədən Oraya köçmədən indi həmin tələ sizə də yaşanacaqdı. Haqqınızı isteyin, çıxın meydana, Dəmirgöldə bir yolu bağlayın, bir etiraz edin. Nə də susmusunuz, nə də oturmusunuz. Sizin evlərinizi belə satırlar, pul yeyəcəklər, sizin adınıza olan evlərinizi. Siz yatmaqda davam olun. Nə evlərinizə sahibsiniz, daxtmalarda yaşayacaqsınız yenə də. Nə dədə elə vətənə qayıda biləcəksiniz. Vətənda yenə də İlham Əliyevin otelləri qayıdır. Şirkətləri qayıdır, aqroparkları qayıdır, holdingləri qayıdır, qızıl mədənləri qayıdır. Siz isə qayıda bilmirsiniz. Yalnız turist kimi gedib şüşəyə qayıda bilirsiniz. Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.